Biz həmişəki deyirik ya, mannol hər yerdə. Həqiqətən də mannol hər yerdədir. Hazırda bax durduğum bu ərazi, yəni bu küçə paytaxtın Nərimanov rayonu Əliyar Əliyev küçəsidir. Burada da mannolun böyük bir mağazası var. Mağazada hər bir məhsullar var. Təbii ki, indi birazdan bu barədə danışacağıq. Əliyar Əliyev küçəsi, bax buradan gələn nəqliyyat vasitələri Heydər Əliyev prospektindən gəlişdir. Bax Heydər Əliyev prospektindən. Bax oradan o gördüyünüz 24 sayla sərnişin avtobusu gəldiyi küçə isə Nərimanov metro stansiyasının düz üstündən gələn küçədir. Bu tərəfdən gələn küçə isə, bax tam təfərrüatı ilə deyim, bax bu tərəfdən gələn küçə isə Ziya Bünyadov prospektindən, yəni Keşlə bazarı kimi tanınan bazarın yaxınlığından gələn yoldur. Yəni çox əlverişli bir yerdə yerləşir. Nərimanov rayonu metro stansiyasının yaxınlığı, dediyim kimi Ziya Bünyadov prospektinin yaxınlığı və Heydər Əliyev prospektinin yaxınlığı. İndi gəlmişəm Sahil Usta ilə. Yenə bax bu Mannol mağazası, Mannol SKT-də nələr var? Yəni biz hər dəfə efirdə deyirik, sürücülərimiz üçün əlverişli şərait yaradılıb Mannol tərəfindən. İstənilən yerdə mağazaları var və istənilən avto ehtiyat hissələrindən bu məhsulları əldə edə bilərsiniz. Sahil Usta, gəl zəhmət olmasa, keçək içəri, görək bizi kim qarşılayacaq, salamlaşaq, bir gülərüz, bir salam əleyküm, necəsiniz? Sağ olun, xoş gəldiniz. Xoş gördük, xoş gördük. Bəli, siz səhərini içməyiniz, bir dənə saatı çək zəhmət olmasın, saat neçədir? Akşam saat, gecə saat 10 yoxsa. Gəldik bax, Əli qardaş, gəldik ki Mannol mağazasında. Bəli, bəli, Mannol mağazasında nələr var, nələr satılır. Dediyimiz kimi çox əlverişli bir yerdədir. Yəni sürücülər bu yoldan çox istifadə edirlər. Hərəkətin intensiv olduğu bir küçədir, belə deyərəm, Əliyar Əliyev küçəsi. Təbrizlə qovuşan bir küçədir, Metroparkdan daha yaxın. Keşlə bazarının yaxınlığı, daha sonra Ziya Bünyadovdan gələnlər, yəni Dərnəgül yolu kimi dediyimizdə. Ən yaxşısı, ən yaxşısı tanınan kimi Azinko binasının qarşısı tanıyır. Yəni, çox əlverişli bir yerdədir. Usta, gəl, bax, bax, bəli, Ədbul. Görürsünüz, Avro 4, Avro 5 standartlarına dizellər üçün Ədbul da burada var. Bu mağazada bolluq var, ona görə gəldik çəkək. Həm də ki, dünənləri bilirsiniz ki, Muxtaroğlu VMMC-nin 13 yaş tamam olurdu. Ramal bəylə efirdə söz verdi ki, gələ bir orada haradadırsa mağazası və çəkək ki, hər kəs Mannolu məhsullarını haradan almaq istəsə, hər kəsə yaxın olsun deyə. Yoxsa bunu belənsə çəkməyə qalsa, Bakı Ələz Mərkəzində də bunların hamısı var, digər yerlərdə də var. Amma əsasən hər kəsə yaxın olsun deyə bura gətirdi ki, həm də ki, bizdə də belə hətta bu qədər çeşidi yoxdur Mannolun. Sizə deyim, mindən çox burada çeşidi var. Bir-bir də yəqin ki, bacardıq qədər də qısa da olsa, biraz göstərək ki, nələr var. Nə maraqdır amma sənim burada? Gəli, bax, buradan sağdan başlayaq. Bax, buradan başlayaq. Bax, burada bax, hansı ki, salon təmizləyəndə bildiyimizə qədər. Avtomobilə salon təmizləyənlərdir. Sonra bax, hansı ki, 99 jet klini, bu dizellər üçün nəzərdə tutulur. Bəli, dizellər üçün ən vacib qatqıdır bu. 99-30, bax, bu onu birində dediyim, o vitaminin hansı ki, deyirəm, hər sürücünün büdcəsinə uyğun. Bəli, bəli. Bax, bu o büdcəyə uyğun. 1 litrə 1 qram olan. Bəli, 1 litrə 1 qram olan və bu çox kiçik bir ölçüsüdür. Bax, həmin, bax, bu məhsul. Yəni, şimdi qarşımıza çıxar da, qabaqda, baxar görək nədir. Bu nədir? Bu da antikordur, bu da bilirsən nədir? Kırlaların altında harada çürük pas var, indi Koreyadan gələn maşınlar var. Hər kəs özü sürtə bilər qaldırıcıda, ondan sonra baba antikordan vurursan, ondan sonra da paslanması olmur. Getdi piyanlara, bax orada dedi ki, orada gördünüz, yağlardan da var idi ki, yağ, antifriz, məhz Muxtaroğlu VMMC-yə aid nələr var, o məhz favorit yağı da. Yəni yağ o deyil, bax bu, bax favorit yağı da budur, hər kəs bilsin, bu da Muxtaroğlu VMMC-yə məxsusdur, bəli, premium 530, ondan sonra bax, burada favorit də var, məhz bu favorit də MMC-yə məxsusdur, VMMC, bax bu, bunları göstərirəm ki, orada dedik sizə uzağı şey gələ bilər ki, bunlar harada satılır, necə olur, bax, Pemko-da deyir orada, düzdürmü, bax, məhz bu da Pemko yağlarıdır. Bu da Muxtaroğlu VMMC-yə məxsusdur. Mannoldakı bilirsiniz də, Mannol baş tacıdır. Və bir də ki, burada SKT-miz var. SKT-indəki filtri ilə dünyaca məşhur filtrlərin hamısı SKT-dir. Özünüz bilirsiniz, bunu heç deməyə ehtiyac yoxdur. Bunu kimə desəsə ki, SKT deyəcək ki, filtrdən söhbət gedir. Roma, gəl burada baxaq ki, bax, burada 20 litrəklər var. Görsən, Roma, ATF-dir, bax. ATF-2. Bəli, bəli, favoritindir. Görsən, ATF-2-si. Burada
ötürücü körpü yağıdı. 80-90, məhz bu da favoritindir. Bu nədir burada? Burada karburator təmizləyən. Əli qadır, bunun qiyməti neçədir? 4 manat 50 qəpik. Bax, bax bu. O bu da nədir? Bu da onun böyüyüdür. Bunun qiyməti neçədir? 6 manat 50 qəpik. Bu da 6 manat 50 qəpik. 99-97-70. Sonra bax, burada şüşəsinin fırçaları var. Baxın, özdəki biri-birindən fərqli. Hər demək olar ki, əl hər ölçüdə. Bəli. Bax, bunlar nədir? Bunlar da sürətlər qutusunun filtrləri. SKT-də sürətlər qutusunun elə bir filtrləri var ki, heç bir yanda, inan, heç bir firmada yoxdur. Məhz SKT firmasında var. Bunlar da hava filtrləridir. Ən azından biri hava filtrinin birini də qoy, açsaq baxaq, rənginə ruhunadır. Amma açsaq baxaq, görək necədir. Sarğısı necədir, bir baxaq. Rənginə ruhuna baxaq, da bir. Ha, bax. Bir dənə şimdi açım sizə göstərim, görün. Sıxlığına baxın bunu, Ramaz. Bu sıxlığına bax, bir də ki, keyfiyyətinə baxaq. Baxın, bax. Gördün, Ramaz? Görsən baba sıxlığına bax. Görsən barmaq gedən yerdə arxası əyilmirsə, bax burada barmağımın izi düşməli idi. Keyfiyyətsiz filtrlərdə bax barmağımla getdiyin arxasında beləcə izi qalmalı idi. Çünki niyə? Bu əzilir. Bu keyfiyyəti yoxdur deyə əzilir. Görürsüz? Bax bir dəfə də olsun bax belə qat kəsmə yoxdur. Bəli. Bu da belə. Getdi amma bə görək nəyə? Burada nələr var? Burada nələr var? Bu 540'lardır. Bu da Pemkonundur. Özünüz bilirsiniz ki, qiymətinə görə yəni A-klass yağlarıdır. Bak bunlar da var. Bunlar antifrizlərdir. G13'lər, G13, ondan sonra burada nə var? G11, G12, yəni bunların hamısı var. Görün. Bak bunlara bax. Görürsün 10-40 yağlar. Bak heç bu bizdə yoxdur bax. Drive 260 bak. Yarım sintetik yağdır 10-40'ın üzərindədir. APS-in standartları ilə. Bak bu da bizdə yoxdur. Baxın. Ən azından bizdə olmayanları da burada deyəcəm. Bu da Fanfaronun donmaya qarşı mayələridir. Aha. Baxın, qabaqdan qış gəlir. Hər kəsə lazım olacaq. Ucuz və yani keyfiyyətli. Antifrizlər, bəli. Əli qardaş, bunlar neçədir 5 litrəlik Fanfaronu? 5 litrəlik 20 manat. Necədir sizin üçün? Gəl Ramal bəy, burada sənə ondan sonra nə göstərim? 20 litrəlik yağlara bax burada. Bax, görürsüz. Bax. Ucuz və keyfiyyətli. Nə qədər çəllək, nə qədər ki içində tutumu çox olsa, o boyda ucuza gəlir. 4 litri ilə 5 litrin fərqi nədədir? Sadəcə olaraq çəlləyin qiymətləndirməsində. 20 litrin fərqi nədədir? Sadəcə olaraq içinin qiymətində. Nəyə görə? Bu çəlləkdən çox istehsal eləmədiklərinə görə. Yəni bu puldur. 200 litrəlik nəyə görə bundan ucuzdur? Məhz 200 litri bir dənə qaba yığırlar. Ona görə də ucuzluq baş verir. Yoxsa heç bir fərqi yoxdur. Ay bunun 20 litrəliyin içi bir başqadır. 50 litrəliyin içi bir başqadır, 5 litrin içi bir başqadır, 200 litrin içi bir başqadır. O mifdir. Yəni onlara heç bir halda da inanmayın. Burada görürsünüz, hər çeşiddə bax. Görürsünüz, bax deyiliyə şüşəsilərinin fırçaları Manol firmasının hər bir maşına, hər bir ölçüdə var. Keçdik bu yana. ATF-lər də baxın. Bax, transmisiya yağlarıdır. Bu da Fanfaronundur. Özü də diqqət eləyin. Universal. Universal, bəli. Burada, burada da filtrlərə baxaq, Ramal bəy. Bəli, bunlar yağ filtrləri. Gəl ən azından dəmir olmayan yağ filtrlərindən də açım sənə. İçərisində kardonlaşmasını sənə göstərim, Ramal. Görüm. Bu yanacaq filtridir. Bax, sarısına bax. Mən dediyim həmin məsələdir. Bax, Ramal, görsən. Bax, əzilmə yoxdur, bax. Əzilmə yoxdur, bax, görsən. Bax, bu keyfiyyət bu deməkdir. Məhz üstünlüyü ucuz və keyfiyyətli olmaq bu deməkdir. Gedək, Ramal. Bunların hamısı filtrdə. Yəqin ki, hər kəsə... Nədir ama? Aaa, burada. Nəyini deyirsən? Lampasını? Lampalar. Bu gecələr millətin gözünü çıxarır. Gözünü çıxaran heç kimdə bəli diqqət eləmir. Məhz bax gördün, SKT-nin lampaları da var. Sizə də açım içərisində göstərim. Baxın, SKT-nin lampaları. Bu H7-dir. Ən çox avtomobillərə lazım olan H7-dir. Universal demək olar ki, lampadır. Bax, bu burada var. Əli qardaş gələr görədir. Əli qardaş, bunun qiyməti neçədir bu H7-in? 4 modeldir. 4 manat 50 qəpik. Necədir sizin üçün? Hansı ki bu mənşəyə məlum olmayan. Mənşəyə məlum olmayanlar, ay sağ ol. Mən yadında da aldın Ramazan. Bəli, bəli. Bax 4 manat. Necədir bu? 4 manat. H4. H4. Sonra bax göstərim onları. Bir yüzdən onlar da. Bu da H4-dür. Eyni qiymət. Eyni qiymət. H27. H27. Onlar da desən eyni qiymət. H1-in bəlkə idi, dumanlı faralarıdır. Ramaz bəy gəl bura sənə. Filtrlər bütün SKT-nin. Filtrini göstərməklə qurtarmaz ha. Minlərlə çeşidi var filtrlərin.
Bunlar da özür bilirsiniz ki, hər kəsə məlumdur. SKT-nin filtrləri. Ramal burada bax. Nədir? Bax, bu da DPF üçündür bax. 96-94 görürsən ama. Bax 96-94 bu həmişə eləyir. Katalizatoru üstündə təmizləyir. Katalizatoru təmizləyəndən sonra regenerasiya eləmək lazımdır. Bunu katalizatorun borusundan vurdun içəriyə. Qara qurumçu. Bəli, bəli, qara qurumçu. Ondan sonra avtomobili regenerasiya, diaqnostika vasitəsi ilə regenerasiya eləməlisən. Regenerasiyanı da kim eləyir? Bizim Xaliq ustamız. Xaliq ustanın yanına yaxınlaşırsan və İlham ustanın yanına və yaxud da ki Əhməd ustanın yanına yaxınlaşırsan, avtomobilə də bir dənə regenerasiya verir, katalizator olur nə? Tərtəmiz. Bu nədir amal? Bu da motor doktordur. Bu motor doktor S-dirdi. Motor doktor S-dirdi. 99-43 görürsünüz. Bax bu da bax bu da məndə yoxdur. Bax bizim yanımızda yoxdur. Bax görsən bu da bir. Bu 99-00 motor doktordur. Və S-dirsizdir. Bəli motor doktordur. Bu S-dir. S-dirdə bilirsiniz də nədir? S-dir üçün ayrıcana bir geniş açıqlama verəcəm. Onu da demişəm də nə zaman verəcəm. İnşallah ki bəli vaxtı var. İnşallah zavoddan sizə esterin nə olduğunu və manolun bütün demək olar ki məhsulların üzərində esterlər var. Roman yaxınlaş bir dənə ester gördünüz? Bax keram ester. Gördünüz? Dizel ester additiv. Ester nə deməkdir? Onun hər kəs yağ işi ilə məşğul olanların hamısı əzbər bilirlər ki ester əlavə bir qatqıdır ki ən qoruyucu təbəqələri məhz ester yaradır. Bu 9871 radiatorun dəliyini tutmaq üçündür. Bu keram esterdə dünyaca məşhur bir şeydir. 98, bunu 99. Tökən keram ester 9829 baxıram. 98 camış ya. Camışdır bəli. Bunu mühərriyə töktünsə, bunu mühərriyə çöktünsə heç bir problem olmaz. Bu nədir amal? Bu da 9930. Bu böyüyüdür də. Ay 9930-un 1 ton yanacağı üçündür, 1 litrəli idi. Və bir də burada nədir? 99 bu 1 litrə 1 qramdır da bilirsiniz. Məhz bu da həmin bunun benzinlər üçündür. 99.50 gördünüz? Efirdə hey deyirik 99.50 bəli benzin ST 1 litrə 1 qram. Bundan dizellərə daim olaraq bundan, benzinlərə də daim olaraq bundan. 99.30 dizel üçün, 99.50 benzin üçün. Bu da katalitik ester. Katalitik ester 92.02 hansı 92.01 deyə sistem. Sistemin bu əmisi oğludur. Həmin anda da bunun yanacağı bəli bir dənəsi bir yanacaq dolu çənə tökürsən, ondan sonra da tamamilə təmizləyir. Bu da nədir? Bu da setan qaldıran dizellər üçün. Yeni nəsil 2015-dən yuxarı olan dizellər mütləqdir. Ha, köhnələr də tökə bilər. 10-cu il 8 də tökə bilər Avro 4. Amma Avro 5-dən o yana bilirsiniz ki, yanacağın tərkibində əsas hissə setandır. Ən böyük hissə setandır. Bax görürsünüz, bu da məhz setan qatqısıdır ki, bir yanacaq sənə bundan bir dənəsində tökürsən, o da setanını artırır. Detonasiya yaranmır. Detonasiya yarandısa, detonasiyanın açıqlamasını yaxınlarda da sizə vermişdim ki, detonasiya yaransa mühərrikdə yeyintilər gedir, qara tüstülər verir, mühərrikdə qızma baş verir. Bunların hamısı ondan irəli gəlir. Yaxşı, bunu sən denə, Ramal. Bu nədir? Benzinlər üçündür. 9954. Hansı ki, bu da elə semişkadır bu. Detonasiyanın qarşısını alır. Bəli, məhz bu da. Bu dizelin detonasiyasının qarşısını alır. Bu da aktanın. Bax gözlə, bu setan, bu da aktan. 9954, 9955. Bəli, bunlar daim olaraq bir yanacaq səninlə birini töksəniz. Yeni nəsillərə çox adam deyir, mən imkanım çatmır ama 95 vurmağa. Məhz 92 vurursan, bir dənə 9954 vurursan, düzdürmü? Amma dizeli daim olaraq, Avro 5 standartlarından yuxarı olan avtomobillər bir dənəsini bunu daim olaraq istifadə edirlər. Getdik, ondan sonra buralarda nələr var amal? Bunlar filtrlərdir. Kileydi, plastik kileylərdir. 99.04. Görürsünüz. Bunlar neçədir 50 kişi? 6 manat 50 qəpik. 6 manat 50 qəpik. 50 kişidə də hər şeydə 50 qəpik var ha. Plastik üçündür bu. Bu da plastiklər üçündür. 99.04. Bu nədir 50 kişi? O da kileydi. Ramal bəy, burada nələr var? Gəl sənə indi burada göstərim. Bax, burada var. Görürsünüz, bax, səhərsə dedimi, kodu bir azından bir balaca maraqlı da olsa, amma içi yaxşı daha, narahat olma. 96.69. Bu qışda avtomobilə səhərsə mühərriklə işə düşməyəndə bundan sadəcə burnuna bir azcana elə bir şeydir daha asması var. Yerindən, hava filtrinin yerindən bəli vurursan ondan da mühərri işə düşür. Dizel və benzin hər ikisinə aiddir. Belə deyək də payız qış mövsümünün məhsuludur. Elə indidən hər kəsin bax bundan bu məhsuldan hər kəsin avtomobilində olmalıdır qapıda. Qapıda olmalıdır ki mühərri işə düşmədisə bir anlıq benzinasız atqaz elədirsə benzinasız döyürsən açılır işə düşmür. Bundan bir dənə sadəcə bax bunu açırsan bir dənə burnuna bax belə. Aha, şu. Bundan da o mühərrik işə düşəcək. Mütləq bu hər bir avtomobildə lazımdır. Bunlar nədir? Bunlar da şitləri salonu təmizləmək üçündür amma. Bunlar da görsən, bunlar da bəli təkər qaraltmaq üçün.
Bu təkər qaraltmaq üçün. Bəli, 96. Bu nədir, diqqətimi çəkdi. Şampun. Bu da şampundur. Bu da şampundur. Bu da neçə litr üçündür? Bilirsən, 1 litrə bu neçə litr, neçə qram içədi? 250 millim. 250 litr üçündür. Bacok da tutur bilirsən nə qədər? 5 litr. Şüşə təmizləyəni 5 litr tutur. Gör nə qədər sərfəlidir bu? Neçədir ki? 5 manat. 5 manat da bunun dəyəri var. 5 manat 50 qəpik deməli. Bu da avtomobilləri yumaq üçün hər kəsin həvəskar evdə yumaq. Sizin kimi də yəni? Bəli, bəli, sizin kimi də. Eyni ilə sizin kimi ama. Burada da nələr var? Təkər qaraldandır. O təkər qaraldandır. Bu çox möhtəşəm təkər. Həqiqətən də çox möhtəşəm. Hələ ki, bir neçədir? 13 manat dolar. 13 manat. 1 il sənə bəsdir. Bir dənə onu alsan. Burada su da var. Ramaz, sənə nə göstərim? Bax, 81-21. Bax, məhz zəncirləri uzananlar var. Zəncirləri uzanan səs edirləri, şırıltı verir. Bəli, bəli, məhz zəncirləri yumaq üçün, bax, bu belə bir qatqı da var. Bəli, onun da təmizləyicisi var. Ondan sonra sənə nə göstərim, Ramaz? Ondan sonra bu da sənə tanışdı, yəqin ki, Ramaz, 99-78. Avtomobilin içərisində olan bütün bakteriyaları öldürən, bunu da necə istifadə eləmək lazımdır, mənim YouTube saytımda da var. Orada baxıb görə bilərsiniz ki, necə istifadə olunur. Keçə görək, Önür, ama saymanla qurtarmış ki, saymanla qurtarmış ki. Elə buradan başlayaq. Elə buradan başlayaq. Bunlar nədir? Enerji formula. Bax, bunlar ən çox istifadə edilən İSAQ C5 standartlarına cavab verir. Baxın, Toyota Lexus üçün də ayrıcana yağları var. Koreyan avtomobil, Koreyan Cars avtomobil yağları, bax, o da buradadır. Kia Hyundai sinifi üçün. Hyundai sinifi üçün. Bax, ATV SP4, SP4, SP3 var da az görürsən. SP3-də qabaq var. Bax, SP4 bu da sürətlər qutusu yağıdır. Sürətlər qutusu yağıdır. 0-20 Legend Ultra var. Legend Ultra. Bəli, ən çox, bax, enerji formula jipi. Bax, ən çox satdığımız yağ məhz budur, bax. Universal yağdır. İstər dizel, istər benzin, hamısına da gedir. O, bu da, yenə bax, görürsən, Toyota'nın OEM-inə verir. 82-17. Ondan sonra nələr var Ramal bəy burada? Bunlar artıq yağlardır. Görsən üzərinə də yazıb ki, Daiwo. Bu üstünə Daiwo yazmağı əsas deyil. Yəni bu bilirsiniz ki, marketinqdir. Sadəcə olaraq hər kəsə maraqlıdır deyə bu məsəl üçün Manol firması da bunu üzərinə yazdırıb ki, bunu belə. Məsəl üçün buna nə yazır? Buna Renault yazdırıbdı. Hansı ki bunun üzərində 540-ın üzərində məsəl üçün A3B4 Mercedes-lərə də gedir. O demək deyil. Yəni bu da insanların istəyinə uyğun bu buraxılıb. Amma heç bir yağda zavod istehsalçısı heç bir yağın üzərində heç 540 da yazmır. O burada yazılıb elə məsəl üçün Ramal bəy 540. Heç 540 da yazılmamalıdır. Bunun Dobsk var üzərində. O standartdan hansı mühərriyə uyğundur? Bəli. Onu yazırsan. Bunlar da dizellər üçün 1540'lardır. Baxırsın ili köhnə. 2000-ci ildən aşağı olan avtomobillərə 15 mineral yağlardır. Mineral yağlardır. Ondan sonra nə var? Bax, jit qısa bax, Ramal. Harada görürsən sən 5 litri jit qısa. 4-4 özdə. Görürsünüz? 30-02. 5 litrəli. 240 dərəcə istiliyə dözür. Ən çox bizlərə. Bəli, ən çox bizlərə lazımdır bu. Bəli, biz bunu alırıq davamlı olaraq bütün avtomobillərdə. Məsələn, bir dənə avtomobildə 200 litr gedirsə, bu bizə xeyir eləyəcək. Bu sürücü alıb neynir bu boydan? Bu sürücü alıb bu boydan neynir ki, heç bir şey. Bəli. Ama bunu dayıoğlu indi həvəskar sürücü alıb. Ötürməcə eləyəsən. Burada nələr var? Ramal bəy, bax, bunu bilsən nədir? Bax, iki taklı universal. Bax, iki taklı nədir? Bunları mən bir dənə videomda var idi. Demişdim ki, dizellərə. Demişdim ki, dizellərə tökürsünüz. Bu da nədir? Dizelin tərkibi ilə qarışır. Baba, məhz bu. Orada hər kəs deyirdi ki, yağ necə qarışa bilər yanacağa? Amma ki, iki taklı bu məhz yanacağa tökmək üçündür. Baba, bunu tökürsən benzinə və yaxud da dizelə tamamilə bu məhlul orada həll olunur. Amma gəl sən bunu 85, gəl sən bunu tök, heç bir halda yağla o qarışmayacaq. Bəli. Bu da məhz iki taklı mühərrik yağlarıdır. Bu da belə. Ondan sonra nələr var Ramal bəy burada? Hansılardır? Hansılar? Ha, bax, Dextron 6. Bax, bu da ən yeni nəsil yağlardır. Ən yeni nəsil yağlara da məhz Dextron 6-dan istifadə edirik. Burada da Ramal bəy özün üçün çək. Burada bax Manolun yağlarıdır. Gəl burada bax, burada Fanfaronun yağlarıdır. Bax belə. Bu boyda bilgi bəsindir yoxsa Ramal? Biraz əlavə eləyək. Nələr var orada? Nələr gözlə? Gəl bura bax, burada diqqətini bilsən nə çəkdir? Nə çəkdir? Nə çəkdir Ramal? Gəl, nə var burada? Burada enerji, ultra jipi. Yox, nə? Nəyidir ama? Kötü görüm olursun, nə istəyirsən? Yox, gəl. Nədir?
Mən sizə deyirəm ki, bax, bayaqçı 2 taqlı dedim, onu deyirsən. İndi 4 nə deməkdir? Aha, 4 taqlı ilə 2 taqlı. Bax, 2 taqlı sovurma ilə, yəni kartelin içərisindən sovurma ilə alışan mühərriklər üçündür. Amma 4 taqlı bilirsiniz ki, sıxma, sorma, alışma xaric etmədir. Məs 4 taqlı nə deməkdir? Məsələn, məsələn belə başa saldı Azərbaycan sayağı. Sən sürdüyün avtomobil məs 4 taqlıdır. Amma motosikletlər, odun doğrayanlar var. Məs onlar da mühərin içərisində sovurma üsulu ilə gedir. Bu yağın da tərkibi yanacağa qatırsan axı sən bunu onlara. Onların kartellərində yanacaq yağ yoxdur. Məs yanacağın tərkibinə qatdığın yağ sovurma ilə içəridə püləmə ilə gedir. Həmin dirsəkli balı, şatunuz adı hamısını məs bunun yanacağı bunun tərkibinə qatdığına görə bu yağ gedir onların hamısını yağlayır. Yəni belə. O bu da onun üçündür. Sonra sənin üçün nə maraqlıdır? Sonra sənin üçün nə maraqlıdır amma. Bu da 4 taqlıdır, bəli. 4 taqlının 4 taqlının sintetiki də var. Sintetiki də var. Sintetiki də var, mineralı da var. Bax bu 4 taqlının mineralıdır, bu 4 taqlının sintetikidir. Burada sadəcə bir də 2 taqlı universal var. Bax görsən, burada 2 taqlı İki taqlı bu da fərqlənir, bu da fərqlənir, amma elə çox fərqi yoxdur. İki taqlıların demək olar ki, içərisi eynidir. Necə ki, məsələn, 4 taqlıların 5.30-u, 5.40-ı, 10.40-ı var, belə fərqlənir. İki taqlıların da məhz eləncəsinə fərqlənir. Necədir Ramal? Başqa nə istəyirsən? Burada da var, motor, bəli, 4 taqlı, 4 taqlı. Bəli, bu da 4 taqlılar üçündür. Belə. Bu qədər. Gedək Ramal bəy. Ünvanı Ramal bəy özü girəndə də çərinə ha gücsə qarşılayır ha səni. Gücsə ilə qarşılanırsan. Yolları da Ramal bəy özü izah elədi. Bura Əliyar Əliyev küçəsidir. Hər tərəfdən yaxındır. Yəni Nərmanov ərazisində yerləşir. Hər kəs üçün əl çatandır. İndi biz tərəfə gələndə hər kəs bilir ki, bizim ünvanımız harda yerləşir. Amma ki baxırsan ki, şəhərin mərkəzindən gələnlər də ki şəhərin mərkəzindən gələnlər də ki Heydər Əliyev prospektindən gəlişdi. Bax indi hal-hazırda çəkdiyim yol. Bax Heydər Əliyev prospekti. Bu Təbriz küçəsi, bax Nərmanov rayonunun metronun üstündən gələndir. Aha, bəli. Bax bu tərəfdə Salih Sabah, bax bu tərəfdən də gələn. Aha. Hansı ki Ziya Bünyadov prospekti və Keşilə bazarından gələn. Yəni Dərnəgül yolundan gələn yox. Çox asan. Bax Manoldakı burada. Manoldakı hər yerdə. Əli 2-də bax burada sizi gözləyir. Əli 2-də sizin yolunuzu gözləyir. Əli 2 nömrəsində bəlkə telefon nömrəsi var sizin. Bir dənə zəhmət olmasa deyə. 414 0 nə ilə də? 055 ilə. 055 414 0913. 414 0913. Bu da məhz Əli 2 nömrəsidir ki, bütün məhsulları ilə məhz Nərmanov ərazisində sizin qulluğunuzdadır. Çox sağ olun, işinizdə uğurlar sizə. Sağ olun.